Herkes salam, Kripto Azərbaycan izləyiciləri yeni bir video ilə daha qarşınızdayım dostlarım. İlk öncə bunu deyim ki, artıq OKX ilə əlaqəli 6 dərslik videosu hazırlayacağıq. İlk öncə bunu deyim ki, bu videolarda göstərdiyim hər hansı bir necə deyim metod yatırım tövsiyəsi deyil. Ona görə yatırım etməmişdən əvvəl çalışın ki, işi öyrənin, ondan sonra tam qərar verin. İndi isə bu gündən etibarən 6 bölümlük OKX dərsliyimiz olacaq. A-dan Z-yə, yəni bu birja nədir, necə istifadə olunur və bizim üçün həqiqətən lazımlı birjadır. İndən belə özünüz də görəcəksiniz ki, niyə görə lazımlıdır. Burada P2P tradingi var dostlarım. İlk öncə bunu deyim ki, bəli, digər birjalardakı kimi artıq OKX birjasının da P2P-sindən istifadə edə bilərik. Bunun üçün daxil oluruq bura. Burada Express də var. Burada daha sürətli gördüyünüz kimi kriptovalyuta satın ala bilərsiniz. Məsəl üçün 100 USDT ilə gördüyünüz kimi 100 manatla hal-hazırda 58 dollar 13 sentlik bir USDT satın almaq olur və ya P2P vasitəsilə baxın burada 1.72-yə məsəl üçün USDT-ni ala bilərsən. Satışla indi hal-hazırda aralarında tənzimləmə yoxdur. 1.67 ilə sata bilirsən. Yəni buradan 1.72 ilə alanda alırsan, 1.67 ilə də satırsan. Ancaq bazarda uşaqlar qiymətlər dəyişkəndir. İlk öncə bunu deyim ki, yəni istəyir digər birjalarda da olsun, fərqi görəcəksiniz ki, daima alanda və satanda buradan fərqlər olur. Və buradan profil bölümü var. Profil bölümünə daxil olduğumuzda Payment gördüyünüz kimi bölümü var. Buradan Add Now dedikdə dostlarım, gördüyünüz kimi həm istəsəz Rabitə bankı qeyd edə bilərsiniz, həm Kapital bankı, həm də ki EMONu. Yəni burada 3 metoddan istifadə etmək olur. Yəni digər böyük birjalarda olduğu kimi, məsəl üçün Unibank falan yoxdur. Sadəcə və sadəcə EMONunuz olmalıdır və ya Kapital bankınız və ya Rabitə bankınız. Onsuz da kripto işi ilə məşğul olanların hamısında belə deyim, EMON var. Və buradan da manatı seçirsiniz. Sadəcə bunun üzərinə vurub hər şeyi doğruladıqdan sonra P2P ilə siz də USDT OKX vasitəsilə satın ala bilirsiniz. Gördüyünüz kimi. Buradan əlinizdə USDT varsa həm sata bilirsiniz. Buradan da istədiyiniz miqdarda USDT-lər almaq, yəni imkanı var. Bu şəkildədir. Və ya dostlarım, buradan assist bölümü var. Burada gördüyünüz kimi depozit bölümünə daxil oluruq. Depozit kripto dedikdə digər birjalardan bura istədiyimiz valyutanı da yönəldə bilirik. Baxın, USDT-ni məsəl üçün seçdik. Burada bizə müəyyən networklər gəlir. Əgər istifadə etdiyiniz digər birjalarda plasma varsa, plasma network ən sürətli və ən ucuzu, ən keyfiyyətlisi budur. Plasmadan istifadə edin. Yoxdursa Polygondan və ya Unichain-dən və ya burada Avalanche-dan, Arbitrumdan, Aptos'dan, Ethereum-dan, TRC20-dən istifadə edə bilərsiniz. Ancaq yenə də dediyim kimi dostlarım, plasma daha sərf edən bir networkdur. Həm sürət baxımından, həm də ki göndərim haqqı baxımından. Gördüyünüz kimi bizim qarşımıza belə adres gəlir, minimum 1 qəpik yatıra bilirik və ondan sonra OKX birjasında öz tradelərimizi apara bilirik. Yəni fərqli networklər var. Ancaq burada dostlarım, bunu da deyim ki sizlərə, BEP20 networkünü qəbul etmir. Başa düşdünüz? Bax, bunu da bu şəkildə göstərim sizlərə. Deyək ki, bura səhv USDT göndərdiniz. Mən bayaqlarım məsəl üçün bunu etdim. 100 dollarlıq gördüyünüz kimi. Ethereum Base Network'də USDT göndərdim. Bax, buradadır. 100 dollarlıq bura USDT göndərdikdə sən demə bura BEP20 networkünü qəbul etmirmiş. Avtomatik 1 dollar hesabında pul olmalıdır. 1 dollar olduqdan sonra istədiyin adresə gördüyün kimi yatırdığın miqdarı çəkə bilirsən. Amma bunun cəriməsi əgər ki başqa networklə BEP20 networklə belə deyim də çaşıb bura pul göndərdinsə və ya
başqa buranın qəbul etmədiyi networklərlə hər hansı bir transfer etdinsə, onun zərməsi $1-dır. Yəni $1 ödəməklə öz səhvi düzəldə bilərsən. Yəni istədiyin adresə həmin networklə çəkim edə bilərsən və ya başqa networklərlə. Gördüyünüz kimi yəni ki, bura pul yatırmaq da bu şəkildədir. Ekstra olaraq dostlarım, bu birjanı indi isə digər birjalardan fərqləndirən bir özəlliyini də deyəcəm ki, launch pollar və launchpadlər. Bunlar haqqında da danışacağam. Yəni burada dostlarım, sizlər hər hansı bir ön satışa qoşulduqda, deyək ki, məsəl üçün, bundan öncə 2 il bundan öncənin söhbətini sizinlə edirəm. Kripto Azərbaycandan 2-3 nəfər burada Suinin ön satışına qoşulmuşdu. $1000 qoymuşdular, $1500 qoymuşdular. Yəni $1000 qoyan Aydını deyim sizlərə. O da bizim köhnə izləyicimiz idi. İndi bilmirəm izləyir ya yox. Düşünün ki, $1000 qarşı 7000 o vaxtı 400 ədəd, 7400 ədəd ya 8400 ədəd bu qədər suyu aldı. Həm aldığı $1000 qaytardılar özlərinə. Launchpad yəni bu şəkildə olur ki, deyək ki, sən $1000 pul qoyursan, onu bir həftə, 10 gün gözlətməlisən, o pula əl vurmalı deyilsən. Yəni o ön satışdan, launchpaddən aldığın pul burada 1 il sənə ödənilir. Məsəl üçün, suyunu adam 8000, 9000 ədəd belə deyim də, suyu bəxtəbəxt götürmüşdü launchpaddan $1000. Yəni bilmirəm, 10 sentlə vermişdilər, 20 sentlə vermişdilər. Yəni bu qiymət arası ilə həm adamın $1000 OKX geri qaytardı, həm də 12 ay boyunca aylıq 700 neçə ədədsə sui valyutası ödədi. Yəni buna 12 ay boyunca düşünün ki, suyunun bir ədədi $3 qalxmışdı. Yəni $2000 üzərində bir ödəniş idi. Yəni bu OKX hər kripto valyutanda, bunu da deyim ki, dostlarım, yəni listələmir. Başa düşdünüz? Burada məsəl üçün newlara baxsaq, görəcəyik ki, qazandıran, çox valyutası qazandıran valyutadır. Başa düşdünüz? Yəni ki, hər yeni valyutanın özündə bu birja listələmir. Bildiniz necə dostlarım? Ona görə yəni bunun, bax, bu bayaq çıxıb da, düzdürmü? Hal-hazırda bir günlükdə görürük, bax. Gördüyünüz kimi açılış qiyməti 0.05-dən açılıb artıq şam hardadır? 16-17 sentə qədər qalxıb. Bildiniz necə? Ya digər valyutalarda da baxa bilərsiniz. İndi bunlar digər birjalarda da var. Yəni bunların özünün sıfırdan listələdiyi valyutalarda, yəni digər birjalarda kimi artıq bilirik də, digər birjalar gündə 30 dənə, 40 dənə artıq valyuta listələyirlər və listələdikləri valyutaların da hamısı dibə vurur. Ancaq dostlarım, OKX həqiqətən, yəni sırf bunu sponsorluğa falan demirəm, amma onsuz da bunun dərsliyini özüm hazırlayıram. Yəni bunlarda var da, başa düşdünüz, bunlarda az da olsa digərlərinə baxanda insaf var və öz, necə deyim, traderlarını azdan çoxdan qazandırırlar. Yəni qısaca bu videomuz da bu qədər idi. Yəni burada əsas P2P-ni öyrənin, yəni buradan istədiyiniz an P2P-dən istifadə edə bilirsiniz və ya əgər P2P alveri ilə məşğul olmaq istəyirsinizsə, təbii ki, burada da P2P əməliyyatları görə bilərsiniz. Ekstra buradan kartla da satın almaq var, USDT-ni kartla da ala bilərsiniz. Ancaq dostlarım, onun komissiyası çox tutur və sizlərə heç tövsiyə görmürəm. Yəni oradan kartla almaq məntiqsizdir. Həm istifadə etdiyiniz kart çox pul tutacaq, həm də ki bunlar. Yəni faiz hər tərəfli, necə deyim, sizə ziyan vuracaq. Yəni sadəcə və sadəcə P2P-dən istifadə etməyiniz baxın, yetərli olar məncə. Belə, bu videomuz da bu qədər idi dostlarım. Videonu bəyənərək siz də Kripto Azərbaycan kanalına dəstək ola bilərsiniz. Sağ olun, hələlik.